Oyda. Adi alət qutusuna bənzəsə də, amma içi sirlərlə dolu bir qutudur. Bunu əlvə aldınsa, oldun kafel metlaq ustası. Bax, hələ çantanı açmamışam. Çantanın artıq üstündəki olan bax bu orqanayzerlarda hazır krestikləri var içərisində. Məsələ indi başlayır. Yenə də içində nələrsə var. Bax, 1, 2, 3, 4 paçkada əlavə kafel metlaq işində lazım olan aksesuarlar var. Bir dənə də belə şpatelimiz var. Bir dənə 2 amperlik batareyka. Bir dənə də belə zərərçəkəni doldurmaq üçün cihaz. 2 dənə də dizlik qoyublar ki, dizlərimiz zədələnməsin. Əsas məsələ də alətimizin özü. Bax, bu qara reizini görürsünüz. Bu prisoskəsidir bunun. Yapışdırırsan metlaqa, buradan belə sıxacaq var. Sıxdın, yandırdın. 6 dənə sürət rejimi var. İstənilən sürətdə istifadə edə bilərsən. Bir dənə startı sıxırsan, vibrasiya başlayır. Oyda, bu ilə ləzzətli masaj eləmək olar ha buna. Kafel metlaqım yoxdur, ona görə bir dənə belə yekə, haradasa 1.50-nin 50-yə bir dənə güzgü dayanır. Necədir sənin üçün? Plus üstündə də bir dənə MDF var. Mənə elə gəlir ki, elə hər bir kafel metlaq ustasının yanında olası bir alətdir.